Prezident İlham Əliyev bugün Laçının işğaldan azad olunması ilə bağlı xalqa müraciətində Qarabağda yol infrastrukturuna diqqət çəkib. Dövlət başçısı bildirib ki, Horadiz-Zəngilan dəmir yolunun təhlili və ilkin hesablanmaların aparılması ilə bağlı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinə göstəriş verib. Prezident onu da əlavə edib ki, Ermənistan dəmir yolları Rusiya dəmir yollarına məxsus olduğu üçün bu məsələ Ermənistanla yox, Rusiya ilə müzakirə edilib. Çünki Ermənistan müstəqil deyil. Biz nəqliyyat, energetika, iqtisadi əməkdaşlıq və bütün layihələri başa çatdırdıq. Amma hər zamanki kimi Ermənistan bütün enerji layihələrindən kənarda qaldı. 30 ilə yaxın işğal dövründə bizim rayonlarımızla kommunikasiyalar qırılıbdır, yol nəqliyyat strukturu sıradan çıxarılıbdır, enerji kommunikasiyaları sıradan çıxarılıbdır və bundan sonraki mərhələdə intensiv şəkildə bütün kommunikasiyaların bərpası və məcburi köçünlərimizin öz doğma yurt yuvalarına qayıdışı prosesi olacaqdır. Mövcud olub dağıdılmış vəziyyətə gətirilmiş dəmir yol infrastrukturunun və yol nəqliyyat infrastrukturunun bərpasından bağlı hazırda dəyərləndirmələr aparılır və ən optimal və ən vaxt baxımından ən az itkiyə başa gələcək kommunikasiyaların yaradılmasından söhbət gedir. Dövlət başçısı müraciətində Dağlıq Qarabağı Ermənistanla birləşdirən yeni dəhlizin inşasından da danışdı. Yeni yolun əhəmiyyətinə nəzər yetirən millət vəkili Hikmət Babaoğlu da hesab edir ki, imzalanmış bəyanatda 3 il nəzərdə tutulsa da Azərbaycan bu sahədə böyük təcrübəyə sahib olduğundan tez başa gələ bilər. Yeni nəqliyyat dəhlizinin çəkilməsini zəruri edən səbəb bundan ibarətdir ki, Qarabağdan Ermənistana gedən yeganə nəqliyyat yolu məhz Laçın şəhərinin içərisindən keçir. Və burada sülh məramlarının olması şəhərin tam inteqrasiyası və məskunlaşması üçün müəyyən problemlər yarada bilər. Ona görə də məhz şəhərdən yan keçməklə yeni nəqliyyat dəhlizinin çəkilməsi nəzərdə tutulur ki, bu şəhərdə demografik vəziyyətin tam bərpa olunması və şəhər daxili təsərrüfatı müstəqil şəkildə formalaşdırılması üçün olduqca vacibdir. Bu, ən qısa müddətdə imzalanmış bəyanatda 3 il nəzərdə tutulmasına baxmayaraq, daha qısa müddətdə bunun çəkilməsi planlaşdırılır ki, Laçın rayonunun özünün yenidən bərpa olunması üçün və sülh məramlıların məhz koridordan kənara Laçının şəhərin içərisindən kənara çıxması üçün və fəaliyyətlərini, funksiyalarını şəhərdən kənardan keçən dəhlizlə həyata keçirmələri üçün yeni imkanlar yaradacaq. Laçın dəhlizi Laçın şəhərini həmişə əhatə edəcək, həm də xüsusi əhəmiyyətə malik olacaq.